Allah Taala bəzən təkəbbürlü və məğrur bəndələrin onların gözünə zəif görünən salih bəndələrlə imtihan edir. Bəzən təkəbbürlü insanları öz salih bəndələri ilə imtihan edir. Amma o salih bəndələr kasıbdır, imkansızdır. Ona görə deyirlər ki, heç kəsi özünüzdən aşağı görməyin. Heç kəsi elə düşünməyin ki, sizdən aşağı səviyyədədir. Heç vaxt özünüzü kimlənsə üstün saymayın. Ola bilər ki, bəli, o kasıbdır, imkanı yoxdur. Ola bilər ki, o sənin yanında aciz görünər. Amma ola bilər ki, o Allahın ən yaxın dostudur. Allah onun vasitəsilə səni imtihan edir. İmam buyurur ki, əgər Allah Taala istəsəydi, peyğəmbərlərə çoxlu var dövlət verərdi. Peyğəmbərlərə imkan verərdi, güc, qüvvət verərdi, çoxlu qoşun verərdi. Amma Allah bunu etmədi. Çünki əgər Allah Taala elə etsəydi, o zaman imtihanın bir mənası qalmazdı. Allah əgər Adəm əleyhissalamın nurdan yaratsaydı, Allah əgər peyğəmbərləri var dövlətlə göndərsəydi, o zaman təkəbbürlülərlə həqiqi möminlər üzə çıxmazdı. O zaman hamı məcbur olub boyun əyərdi. Amma Allah deyir ki, xeyr, mən istəyirəm ki, həqiqət əhli üzə çıxsın və hamı bu həqiqət əhlini tanısın.